Bugünkü dərsimizdə Rus-Qacar müharibələrinin ikinci mərhələsini biz işləyəcəyik. Rus-Qacar müharibələrinin ikinci mərhələsi 1826-cı ildən 28-ci ilə qədər davam edib. Rusiyada 1825-ci ildə ümumi tərixdən də bizim bu haqqında məlumatımız var. Dekabristlər Rusiyanı baş verir və I Aleksandrın devrilməsindən sonra hakimiyyətə hələ yeni çarın gəlməsi prosesi Demək o ki, gedirdi. Bir qısacası, ə, demək ki, Rusiyada siyasi vəziyyət o qədər də yaxşı deyildi. Bu qacarları yeni bir müharibəyə ümidləndirdi və həmçinin şimal Azərbaycanı ərazisində ə, ruslara qarşı isyan qaldırmaq təşəbbüslərinin olması qacarları daha də da müddləndirdi müharibə başlaması üçün. Beləliklə 1826-cı ildə ə, ruslarla qacarlar arasında ikinci ə, demək ki, müharibə başladı. Yəni 19-cu əsrdə ikinci mərhələ müharibənin ikinci mərhələsi başlayırdı. 1826-cı ilin sentyabrında Şəmkir döyüşündə və so daha sonra isə 1800 Yenə 26-cı ilin sentyabrın 13-də Gəncə döyüşü Gəncə döyüşündə ruslar qalib gəldilər. Gəncə döyüşü Rus-Qacar müharibələrinin ikinci mərhələsində əsasən həlledici rola malik idi. Belə ki, Abbas birzərinin birbaşa özünün başçılıq etdiyi qoşunlar, qoşunların əsas hissəsi xəyanət nəticəsində məğlubiyyətə uğrayırdı və bununla da Qacarların Qafqazdakı nüfuzuna ağır zərbə dəyir və müharibənin taleyi, demək olar ki, həll olunurdu. Faktiki olaraq müharibənin müqəddəratı məhz bu Gəncə döyüşü ilə həll olmuş olurdu. Abbas Beyzə Şuşanın mühasirəsindən əl çəkdikdən sonra ərazini sağ tərəfinə keçir, şah qoşunu isə rusların işğal etdiyi Azərbaycan torpaqlarını tədricən yavaş-yavaş artıq demək olar ki tərk edirlər. 1827-ci ilin mayın 26-sından etibarən rus qoşunu Naxçıvan üzərinə şiddətli hücuma başladı və bu zaman rus qoşunu Abbasabad qalasını əsasən tutmaq istəyirdi. Niyə görə? Çünki Abbasabad qalası çox xüsusi, demək olar ki, strateji əhəmiyyətə malik idi. Şah hakimiyyətinin Əsasən, demək ki, dayağı sayılırdı. Yəni həm bu Abbasabad qalası və Naçivan əsas dayağı sayılırdı. Həm də ki, bu Naçivanın demək ki, ə, tutulması ilə Rus ordusunun Araçay üzərində keçidini təmin edərək birbaşa Cənubi Azərbaycanın müdaxilə etmək şansını yaratırdı. Abbas Mirzə Abbasabad Abbas qalasını Ruslara verməmək üçün ə, demək ki, uzun müddət mübarizə aparsa da, 1827-ci ilin iyulunda artıq deməli bu qalan işğal olunması və Cavanbulaq adlı yerdə döyüşdə rusların qələbə çalması demək Abbasabad qalasının ruslar tərəfindən demək olar ki tutulmasını başa çatdırdı. Ruslar daha sonra isə Şimal Azərbaycanında olan demək olar ki çox mühüm strateji əraziyə malik olan İrəvan xanlığına üzərinə yürüşə başladılar. 1827-ci il sentyabrın 20-də Sərdarabad adlı yerdə döyüş baş verdi və bu döyüşdə rusların qalib gəlməsi İravan xanlığının, İravan qalasının taleyini də həll etmiş olurdu və bununla da İravan qalası da ələ keçirildi. İravan qalasının ələ keçirilməsi zamanı xüsusilə demək ki ə, ruslara görə qəhrəmanlıq göstərmiş Paşkeviçə qraf titulu, xüsusi orden pul mücəffəatı və ən əsası ona Irvanski deməkçi titulu verilirdi. Bu da sözsüz ki, ə, demək ki, Irvanın ruslar üçün necə böyük bir əhəmiyyətə malik olduğunu göstərirdi. Çünki bu hadisə həmçinin eyni zamanda Sankt-Peterburqda, yəni Rusiyanın paytaxtında bayram kimi ə, qeyd olunurdu, rəsmi keçid düzənlənirdi və ə, müharibənin qalıblarına xüsusi deməkçi medallar verilirdi, təsis olunurdu həmçinin. Rus qoşunları demək o ki Naxtəvan və İrəvan xanlıqlarını tutduqdan sonra bu ərazilərlə yetinmədilər. Onlar belə eyni ilin oktyabrında Cənubi Azərbaycan ərazilərinə yürüş etdilər. Makunu, Xoyu, Mərəndi və Təbrizə ələ keçirdilər. Hətta Təbrizi idarə etməkdən ötürü rus zabitlərindən ibarət olan bir müvəqqəti idarə təşkil olundu. Sonra isə Paşkevich xüsusi demək olar ki əmrinə əsasən rus qoşunları Ərdəbil istiqamətində hərəkət edirlər. Əvvə, ə, demək olar ki əvvəl Urmiyanı artıq tuturlar, daha sonra isə digər qolu isə Ərdəbilə tuturlar. Bununla da rus qoşunu artıq İran daha doğrusu Qacarlar arasında idi və Cənubi Azərbaycanın xeyil ərazilərini tutmuş olurdular. 1828-ci ilin fevralında Təbriz yaxınlığında Türkmençay kəndində Abbas Mirzə ilə, yəni İranın ordusunun baş komandanı olan həm də fəaliyyət idi. Abbas Mirzə ilə ə, Rus qoşunlarının komandanı Pashevç arasında sülh danışıqları başladı. Rusiya hökuməti demək olar ki Qacar şahından Azərbaycanın cənub ərazilərinin də Rusiyaya verməsini tələb edirdi. Ancaq ə, bölgədə yeni bir müharibə təhlükəsinin baş verməsi, ə, təhlükəsinin olması Osmanlı dövlətinin birbaşa demək ki, ərazilərə müdaxilə etmək təhlükəsinin olması Qacarlarla tez tələsik Rusiyanın müqavilə bağlamasına gətir çıxardı. Bu müqavilə də məhz Təbriz yaxınlığında Türkmençay kəndində imzalandı. Həmin müqavilənin şərtlərinə görə Qacarlar dövləti Rusiya arasındakı sərhədləri müəyyən müəyyən etdi. İran və Naxtivan xanlığı da daxil olmaqla Azərbaycanın bütün şimal torpaqları, Arazda, Şimaldakı bütün torpaqlar Rusiyanın işğalı altına keçirdi. Qacarlar dövləti 20 milyon rubl həcmində təzminat ödəyürdü, ödəməli idi və bu təzminatın yarısı ödənilənə qədər Rus ordusu Cənub Azərbaycandan çıxma çıxmamağı idi, orada qalmalı idi. Qacarlar dövləti həmçinin Xəzər dənizində Rusiyanın aqalığını tanımı tanıyırdı. Yəni Xəzər dənizinin Rusiyanın daxili dənizlə çevrilməsini, Xəzər dənizində hərbi donanma saxlama hüququnun yalnız Rusiyaya aid olduğunu təsdiqləyirdi. Həmçinin, ə, demək ki, qarşılıqlı iki dövlət qarşılıqlı bir-birləri ilə ticarət əlaqələrini genişləndirməyi, yeni ticarət demək ki, konsulluqlarının açılmasını, gömrük məsələlərini də özünə əks etdirən təqdiratlar toplusu toplusunda toplusun, toplusun imzaladılar. Rusiya Qacarlar dövlətində istədiyi şəhərdə özünün diplomatik nümayəndələrini açmalı açmalı idi və ticarət etmək hüququnu əldə edirdi. Sülhün ən ağır maddələrindən biri isə 15-ci maddə idi. Bu maddədə Qacarların daxili əyalətlərində yaşayan əhalinin Rusiya sərbəst köçməsinə şərait yaradılırdı. Düzdür, bəzən biz burada birbaşa deyirik, Türkmənçə müqaviləsinin şərtlərinə görə Ermənlər İran arasından, Qacarlar arasından Azərbaycanə köçüldü, amma müqabilədə erməni söhbəti yoxdur. Orda əhalinin sərbəst keçidinə icazə verildirdi. Təbii, bu da elə məs ermənlərin özü idi. Onlar köçürülərək 40 min erməni köçürülərək Azərbaycanın demək olar ki, tarixi ərazilərində, Qarabağda, Naxtavanda, İrabanda və Borçalı vahalında yerləşdirildilər və bununla da Azərbaycanda demək ki, də ermənlərin köçürülməsi prosesi demək olar ki davam ettirirdilər də. Bu proses 1724-cü ildə Piotrun fərmanı ilə başlamışdı. 1805-ci ildə bu davam etdirilmişdi və 1828-ci ildə də bu proses davam etdi. Daha sonra da digər demək olar ki ermənlərin köçürməsi dalğasını biz şahidə olacağıq. Demək olar ki Gülustan və Türkmençay müqaviləsinə aid xəritələr burada öz əksini tapıbdı. Deməli Gülustan müqaviləsi zamanı Qacarlar dövlətinin tərkibində olan ərazilər göy rənglərlə, ağ rənglərlə isə Rusiyanın deməkçi şərqələt yerazları göstərilib. Türkmençə müqaviləsində isə demək ki, Qaraman və Naxtivan da demək daxil olmaqla artıq şimal Azərbaycan ərazilərinin hamısı Rusiyaya, Rusiyaya verilir də. Bu bölməyə aid nümunələ, nümunə testlərə baxaq, suallara baxaq. Şəki xanlığına Aytd e, hadisələrin xronoloji ardıcıllığını müəyyən edin adlı bir test tapşırığı demək olar ki verilibdi burada. Səlim xanın rus qoşunlarını şəkidən qovması e, 1806-cı ildir. Kürəkçi müqaviləsinin imzalanması e, 1805-ci ildir. Rusiyaya pərs bəylərdən ibarət müvəqqəti idarənin yaradılması ilə Səlim xanın qovulmasından, daha doğrusu, ə, rus qoşunlarını qovulmasından, daha sonra isə özünün ə, demək olar ki, qaçmasından sonrakı bir prosesdə yaradılır. Qacarların şəki arasında Rusiyanın ilhaq edilməsinə təliməsi isə bu artıq Qürəstan müqaviləsi idi. Belə ki, doğru cavab burada P bəndi idi. Sonra isə 1822-ci il Qarabağ və 26-cı illərən kənar xanlıqları üçün oxşar cəhət soruşulur və açıq-aydın burada cavab özünü göstərir ki, 1822-ci il Qarabağ və 1826-cı il Lənkəran öz xanlıq idarəsururlarına məhrum edirlər. Yəni cavab E bəndi olur. E, Gəncə və Bakı xanlıqlarının e, işğalından dərhal sonra isə demək ki e, ləğv olması ilə bağlı bir test təqdimatı burada göstərilir. Bunun da səbəbi düşmənə qarşı müqavimət göstərmələri ilə bağlı idi. Simal Azərbaycanın 19-cu əsr 20-ci illərin ikinci yarısına tarixinə demək ki, aid olandı. Bu da ikinci yarısı deyəndə 1825-dən sonrakı hadisələrdir. Bu da ikinci Rus-İran müharibətinin başlaması idi.